Salam, MANBƏ xəbərlər buraxılışı efirdədir. Studiyada Leyla Kürovadır. Bu gün Gürcüstan Konstitusiya gününü qeyd edir. 24 il bundan əvvəl məhz bu gün 1995-ci ildə Gürcüstan Müstəqil Respublikası ölkənin əsas qanununu qəbul etdi. Qanun dövlətin ədalətli statusu, dəyərlər və prinsiplərini təyin etdi. Sənəd 1921-ci ilin Konstitusiyası mətninin əsasında yarandı. Onun təsisçi qrup tərəfindən qəbul edildiyi qeyd olunur və o, Sovet işğalına görə yalnız 4 gün qüvvədə idi. Son 24 il ərzində isə Ali qanun bir neçə dəfə dəyişikliyə məruz qaldı. Əksəriyyətdə düşünürlər ki, artıq son yeni redaksiyanın konstitusiyası ilə ölkə yeni siyasi reallığa qovuşdu və balansın daha çox zəmanəti ortaya çıxdı. Konstitusiya günü ilə bağlı bugün Gürcüstan prezidenti xüsusi qəbul keçirir. Qəbulda hökumətin müxtəlif qollarının nümayəndələri bir daha bərabər şəkildə konstitusiyanın önəmi haqda danışacaqlar. Artıq ikinci gündür ki, Qubutyantqari kəndində rus hərbiçiləri görünməyiblər. İşğal xətti yaxınlığında onlar ən son 22 avqusta saat 11-də göründülər. Həmin gün onlar əvvəlki günlərdə montajlanmış dirəklərə yaşıl çəpər çəkdilər. 7 avqustdan etibarən işğalçılar kənddə 160-a yaxın dirək montajladılar ki, nəticədə işğal bariyerinin uzunluğu 400 metr ilə uzandı və iki ailənin torpaq sahəsini əhatə etdi. Sürünən İşğalın yeni dalğası zamanı təhlükə mövcud idi ki, Qubutyantqarinin suvarma kanalının baş binası işğal xəttinə keçə bilərdi, lakin bu vaxt üçün təhlükə mövcud deyil. Bununla əhali düşünür ki, əgər işğalçılar mövcud trayektoriya ilə qeyri-qanuni sərhədi uzatmağa davam etsələr, kəndin qəbristanlığının bir hissəsi və kilsə işğal olmuş əraziyə keçəcək. Bir həftəyə Erqnetidə insidentlərin prevensiyası və onlara reaksiya mexanizmləri çərçivəsində növbəti görüş keçiriləcək. Görüşdə Gürcüstan tərəfi əsas mövzu olaraq Qubutyantqaridə cari sürünən işğal məsələsini irəli sürməyi planlaşdırır. Gürcüstan müstəqillik və ərazi bütövlüyü uğrunda mübarizədə Ukrayna xalqının yanındadır. Baş nazir Mamqabaxtadze Ukrayna xalqını müstəqillik günü münasibəti ilə belə təbrik etdi. Hökumət başçısı müraciəti Twitter vasitəsilə yayımlayır. Sizin çiçəklənmiş Avropa ölkəsi hökumət cəhdinizə dəstək oluruq, deyə baş nazir yazır. Arçil Talakvadze Gürcüstan parlamentinin adı ilə Ukrayna xalqını müstəqillik günü münasibəti ilə təbrik edir. Ukrayna xalqını müstəqillik günü münasibəti ilə təbrik edirəm. Gürcüstan və Ukrayna strateji partnyorlarıdır. Bu iki ölkənin dostluğu güclü və bərkdir. Bizi ortaq dəyərlər və müstəqillik uğrunda mübarizə birləşdirir. Bizim seçimimiz Avropa ailəsinə layiqətli və tam üzv olmaqdır, deyə yayılmış bəyanatda qeyd olunub. Braziliya prezidenti Amazon tropik meşəsinin geniş miqyaslı yanğını ilə mübarizə üçün əsgərlərin göndərilməsi əmrini verdi. Əmrə əsasən hərbi xidmətçilər yanğını söndürməyi meşədə, eləcə də Amazonun yerli sakinlərinin yaşadığı ərazidə və sərhəd regionlarda çalışacaqlar. Əmr bir aylıqdır. Qərarı prezident Avropalı ölkələr onu fəlakətlə aktiv mübarizəyə çağırdıqdan sonra verdi. Bir neçə ölkə prezidenti Avropa İttifaqı və Latin Amerikanın ölkələr arasında geniş miqyaslı ticarət razılaşmasını dayandırmaqla da hədələdi. Vətəndaşlar isə ölkənin müxtəlif şəhərlərində nümayişlər keçirdilər. Aksiyalar həmçinin Latin Amerikanın müxtəlif şəhərlərində keçirildi. Nümayişçilər aksiyanı Braziliya səfirliyi önündə başlatdılar. Donald Trump isə bəyan etdi ki, Amerika Birləşmiş Ştatları Braziliyaya yardım etməyə hazırdır. Hazırda Amazon tropik meşəsində yanğının minlərcə mənbəsi ilə mübarizə aparırlar. Fransa Böyük Yeddilik Samitinə ev sahibliyi edir. Beynəlxalq forum bugün başlayacaq və 26 avqusta kimi davam edəcək. Növbə ilə 47-ci sammitdə dünyanın ən böyük iqtisadiyyatına malik dövlət liderləri görüşlər keçirəcəklər. Əsas müzakirə mövzuları Amerika və Çin arasında mövcud ticari müharibə, İran nüvə razılaşması və Hong Kongda mövcud vəziyyət olacaq. Bununla bərabər bir neçə gün bundan əvvəl Fransa prezidenti Amazon meşəsində baş verən yanğın məsələsinin müzakirə edilməsi təşəbbüsü ilə çıxış etdi. Saqva
Qara kəndinin meşəsində yanğını söndürmək bu vaxta kimi mümkün olmur. Bu vaxt üçün açıq alov qeydə alınmır. Tüstülənmə arealı azalıb, lakin bir neçə kiçik mənbə qalır. Onun üzərində işləməyə isə canlı qüvvə və yanğına qarşı texnika çalışır. Səhərdən prosesə sərhəd polis vertolyotu qoşulub. Relyef və meteoroloji şərait çətindir. Lakin fövqəladə halların idarə xidmətinin məlumatına görə vəziyyət nəzarət altındadır. Şidakartlidən Kaxetiyə keçirik. Oradan yanğını söndürmək üçün səhərdən intensiv işlər gedir. Uareli rayonunda Axal Sopeli yaxınlığında əlavə qüvvələrin qoşulması lazım oldu. Yanğın mənbəsinə çatmaq qeyri-mümkündür. Bununla vəziyyəti güclü isti və külək daha da çətinləşdirir. Yanğının yayılma arealı isə genişlənib. Mövcud məlumata görə quru otdan sonra yanğın ağacları da əhatə etdi. Xilas edicilər və yerli qrup ilə birgə yanğın ərazisində 2 vertolyot işləyirdi. Ağır texnika mobilizə olunub, texnika ilə əsasən mənbəyə gedən yolun təmizlənməsi planlaşdırılır. Partnyorluq fondu Minskda Gürcü evi açdı. Layihə Belarusiya hökumətinin dəstəyi ilə həyata keçirilir. Mərasimdə Gürcüstan və Belarusiyanın rəsmi şəxsləri, biznes nümayəndələri, diaspora və diplomatik korpusunun nümayəndələri iştirak edirlər. Gürcü evi iki ölkə arasındakı ticari, iqtisadi və mədəni əlaqələrin yeni platformasını əhatə edir. Onun məqsədi Gürcü təbii məhsulların ixracına imkan yaratmaq. Gürcüstan və Belarusiya biznes nümayəndələri arasında iş əlaqələrinin dərinləşməsidir. Gürcü evi şərab muzeyini, şərab istehsalına əks etdirən unikal eksponatları, sərgi və təqdimat məkanlarını eləcə də çörəkxana və şərabxananı birləşdirir. Tbilisi-də başlayan Giuseppe Verdi adına festival Black Sea Arena-da opera Aida ilə davam edəcək. Black Sea Arena-da bu spektakl ilk dəfə nümayiş olunur. Verdi festivalının Gürcüstanda keçirilməsi də ilk dəfə baş verir. Tədbir hər il keçirilir, lakin bu il ilk dəfə İtaliya sərhəddindən çıxdı. Dekorasiyalar və kostyumlar da İtaliyada hazırlanıb. Festival sabah Black Sea Arena-da dünya opera ulduzlarının gala konserti ilə sonlanacaq. Bu sizə çatdıracağım son xəbər idi. Sağ olun, salamat qalın.